Dəyərli izləyicilər, hər vaxtınız xeyirli olsun. 55 min manata nəqd qiymətdə Avpark Yaşayış kompleksində bir otağın ikiyə düzəlmə gözəl bir mənzil sizlərə çəkib təqdim edirəm. Yeni tikili binadadır mənzilimiz. Bu hissədə yataq otağıdır, istilik sistemi kombidir. Hətta burada deyim ki, bu mənzildə istipol sistemi də var. Bax, bu qranit hissələrə istipol da verilib. Bu hissədə də qonaq otağıdır mətbəxlə birlikdə. Görürsüz, baxın istipolun yerini. Burada da dəhliz hissəsidir. Bütün buraları istipoldur. Burada girişin sağında yerləşdirilib sanitar qovşağı. Burada həmçinin istipol döşəmədir. Nə qiymətdə satışdadır? 55 min manatdır, dəyərli izləyicilər. Giriş qapısı da dəyişilib, seyf qapıdır. Daxil oluruq, belə mənzildir. Burada qonaq otağıdır. Gözəl belə bir qonaq otağı var. Dəyərli izləyicilər, istilik sistemi kombidir, bina lifli binadır, yaşayışlıdır. Avpark Yaşayış kompleksində yerləşir. Xırdalan şəhərində Heydər Əliyev prospektində üzərində olan Avpark Yaşayış kompleksində nəqd qiymətdə 55 min manata 31 kvadrat belə gözəl bir mənzilimiz, yeni təmirli mənzilimiz satışdadır. Təmirdən sonra yaşayış olmayıb. Məktəb bağça ətrafındadır. Avtobus dayanacağına 3 dəqiqəlik məsafədədir. Dəyərli izləyicilər, kompleks daxilində də hər bir şey mövcuddur. Bir sözlə, ucuz və qiymətdə mənzildir. Gəlin, əldə eləyin, alın. Çünki bu mənzillərin qiyməti çox-çox qalxacaq. Hazırda heç neçəyədir demək olar. Çünki 55 min manat nəqd qiymətə siz Novostroykada hündür mərtəbəli binada mənzil alırsınız. İçini doldursanız rahatlıqla da kirayə verə bilərsiniz. Sağ olun, takip etməyi unutmayın. Kanala abunə olun. Növbəti çəkilişlərdə görüşərik.